Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 40 kəndinin sakinlərinə silah verilməsi ilə bağlı yayılan məlumatlar yalandır. Yeni Sabah az xəbər verir ki, bunu hakim mülki müqavilə partiyasından olan deputat Armin Xaçaturyan deyib. Erməni deputat bildirib ki, müdafiənin təşkili ilə bağlı problem yarananda kəndin özünün strateji planı döyüş şəraitində əhalinin davranış qaydaları olmalıdır. Xaçaturyan əminliklə bildirib ki, bu məsələdə Dıx kəndi Ermənistanda hər kəsdən daha hazırlıqlıdır. Kənddə silah ambarı var və hər bir silahın üzərində də onun kimə veriləcəyi yazılıb. Kəndlilərə silah verilməyib, amma lazım olanda onlar bilirlər ki, silahı hardan götürmək olar. Dıq bütün kəndlərə nümunə olmalıdır, erməni deputatı bildirib.